Bilməzdim ki, həmin gün həyatım dünyasını dəyişən insan kimi dəyişəcək. Qayğısız, acısız uşaqlıq dövrüm başa çatacaq. 15 yaşım vardı. Məktəbdə əlaçı idim. Belə də davam edib həkim olmaq istəyirdim. Uşaq həkimi. Uşaq ölümlərinin qarşısını alacaqdım güya. Elə həkim olacaqdım ki, uşaqlar məndən qorxmayacaqdı. Ağ xalatda məni həkim kimi yox, mələk kimi görəcəkdilər. Amma hər şey o lənət olması gündən başladı. Həmin gün dərsdən qaydanda gördüm, dəhlizə bir neçə yad ayaqqabı var. O yad ayaqqabılar sanki məni yad bir dünyaya aparmağa gəliblərmiş. Elçilər imiş. Bəxtə ver başıma. Nə qədər ağladım, xeyir olmadı. Göz yaşlarının nə gücü var ki? Mən uşaq olsam da xəyallarımın puç olduğunu yavaş-yavaş anlamağa başladım. Ən azından ali təhsilin üstündən xətt çəkməli idim. Heç orta məktəbi bitirə bilməyəcəkdim. O ki, ola ali təhsil. Nəhayət şirin çayım içildi şadlıq şənliyi içində. Sən demə o şirin çay mənim üçün acı əcəl şərbəti imiş. Toyu da tezləşdirdilər. Hələ heç məktəbin kitablarını təhvil verməmişdik. Müəllimlərə dəvətnamələr kitablardan əvvəl çatmışdı. Kitablarımı gəlinlik donu əvəz elədi. O gəlinlik donu demə mənim ağ kəfənim imiş. Həyat idi ilahi. Gəlin gedən gündən qara günlərim başladı. Qaynana danlağı, ər şilləsi, ər təpiyi. Günüm beləcə keçirdi. Səsim heç ara çatmırdı. Göz yaşlarının da gücü yox. Heç bir işimi bəyənmirdilər. Məni əzməyə, alçatmağa Allahın hər günü, hər saatı bəhanəsi vardı. Artıq bədənim də öyrəşirdi döyülməyə. Qonu-qonşudan deyirdilər uşaq olana canlı çətini. Güya uşağım olacaqdı və mən də uşağımla birgə böyüyəcəkdim. Yoldaşım anasının bir sözü ilə məni ölümcül hala salırdı. Artıq qarnımda uşağın təpiyini hiss edirdim. Bu uşaq mənim xilaskar mələyim olacaqdı. Amma o yandan da ər təpiyi. Günlərin birində yeganə tutulacaq yerimi də itirdim. Həmin gün daha möhkəm döyülmüşəm. Qorxub təcili yardım çağırıblar. Bunu sonradan bildim. Mənə görə də yox. Heç bətnimdəki uşağa görə də yox. Qorxularından çağırıbmışlar təcili yardımı. Uşağın tələf olacağını da düşünməmişdilər. Sağ qalsam da yarı canımı itirmişdim. Axı mən həkim olub uşaq ölümlərinin qarşısını almalıydım.
İndi heç öz körpəmi də xilas edə bilmədim. Görəsən, vaxtında atam gələ qaçsam, balamı xilas edə bilərdim mi? Ər evi gör eviymiş. Qız getdiyi evdən kəfənlə çıxa bilərmiş. Arzularım, xəyallarım hamısı məktəbli çantasının içində qalmışdı. Mən isə artıq çox uzaqlardaydım. Əl çatmaz, ün yetməz uzaqlıqlarda.